Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Möhtəşəm təmirli bir mənzildə qarşınızdayıq. Nərimanov metrosunun yanından, yaxınlığından 1-2 dəqiqəlik piyada məsafədən Nərimanov parkının və Saatlı binanın arasından salamlayırıq sizi və burada yerləşən Nərimanov metrosu ərazisinin ən premium binalarından biri olan yeni tikili bir binada Aras MTK-da 18 mərtəbəli yeni tikilinin 4-cü mərtəbəsində, bir daha qeyd edirəm, premium binadır bu bina. 67 kvadrat ölçülü bir otaqdan 2 otağa ideal şəkildə düzəldilmiş, tam əşyalı və texnikalı super bir mənzil təqdim edəcəyik sizə. Xol hissədə hal-hazırda mənzilin təmiri olduqca zövqlü təmiri var və təmir, əşya, texnika yerləşimi zamanı olduqca keyfiyyətli və brend əşyalardan istifadə edilmişdir. İlk öncə texniki yerləşməni izah edək sizə. Giriş qapımızı görməkdəsiniz. Giriş qapısından girdikdə sol tərəfdə belə bir dresuar və pufikdən istifadə edilib. Burada mənzilin sanuzeli, bir böyük ölçülü sanuzel var. Həm camaşırxana, həm də sanuzel tipində tərtib edilib. Daha sonra belə bir dekorativ hissə və gömmə bir qardirob. Burada mənzilin yataq otağı, buradan isə qonaq otağı və mətbəx hissəyə daxil ola bilirsiniz. Mənzildə təmir zamanı xol, mətbəx və sanuzel hissələrdə qranit döşəmədən, otaqlarda isə əla növ bambuk parketdən istifadə edilib. Qonaq otağını görürsünüz. Bir otaqdan 2 otağa düzəlmə mənzilə görə olduqca ideal proyekti və ideal düzəlməsi var və ideal da genişliyi var. 67 kvadrat ölçüdür. Digər binaların 70-75 kvadratı ilə müqayisə apara bilərsiniz. Təmiz daxili sahəsidir burada mənzilin və gördüyünüz kimi olduqca iri həcmli əşyalar yerləşdirilməsinə baxmayaraq kifayət qədər geniş və rahat hərəkət etmə imkanı qalıb. Mətbəx hissə 2 otağı düzəlmə, məhz mətbəx hissənin qonaq otağının baş tərəfində belə bir sürgülü arakəsmə şüşə ilə bölünərək düzəldilib. Orada genişlik oranında təqdim edəcəm. Bir böyük ölçülü balkon var, o balkona qonaq otağından daxil ola bilirsiniz. Belə bir böyük ölçülü qranit bir masa yerləşdirilib. 6 nəfərlik bir masadır, 4 nəfərlik olaraq yerləşdirilib. İstəyə uyğun 6 nəfərə də rahatlıqla çıxara bilərsiniz bu masanı. Və daha sonra Türkiyə istehsalı belə bir gözəl bir TV stand qarşılayır. Və yenə Türkiyə istehsalı bir yumuşaq mebel divan yerləşdirilib gördüyünüz kimi modern tərzdə. Mətbəxi də təqdim edeyim sizə. Bu sürgülü qapılar tam açıla bilir vəziyyətdədir və belə bir geniş ölçülü mətbəx açılıb bu hissə. Qonaq otağında gördüyünüz 4 nəfərlik yemək masasından əlavə burada da bir 3 nəfərlik mətbəx masası yerləşdirilib. Yenə kifayət qədər geniş və rahat hərəkət etmə imkanı qalır. Genişliyini görürsünüz mətbəx hissənin. Tam boy mətbəx mebeli yığılıb, son dövrlərin dəbinə uyğun və evin ümumi interyer dizaynına uyğun. Üzəri süni mərmərlə işlənib, belə bir şüşə saxlanış yerləri və üst hissədə də konsept davam elətdirilib. Belə bir tam boy soyuducu, mikrovalnovka, soba, qaz, aspirator, bütün tam texnika ilə təchiz edilmiş vəziyyətdədir mətbəx mebeli. Yataq otağına keçməzdən öncə mənzilin sanuzeli və burada gömmə qardirobunu da təqdim edeyim sizə. Geniş ölçülü bir qardirobdur bura. Yəni içərisinə daxil ola bilirsiniz rahatlıqla. Belə bir tam boy qardirob mebeli yerləşdirilib. Membran qapaqlarla əla teksturalı görüntüsü var. Burada isə mənzilin geniş ölçülü sanuzeli yerləşməkdədir. Mənzilin sanuzeli olduqca gözəl tərtib edilib, əla teksturalı qranitlərdən istifadə edilib və tam aksesuar və texnika yerləşimi həyata keçirilib. İkili moykadan istifadə edilib. Gizli işıqlı güzgülər, əla bir moyladır, su şulka yerləşimi burada, divar üçün unitaz yerləşimi bu istiqamətdən və geniş ölçülü künc bir duş kabindən istifadə edilib. Əlavə olaraq sanuzel hissədə paltaryan yerləşimi, 8 kiloqramlıq böyük ölçülü bir paltaryan yerləşimi də burada edilib. İndi isə son olaraq yataq otağını təqdim edəcəm sizə və qiymət barədə məlumat verəcəm. Mənzilin yataq otağı da tam əşya tərtibatı ilə yekunlaşdırılıb. Böyük ölçülü, olduqca iri həcmli bir yataq dəstəyi yerləşdirilib. Make-up yerləşiminə qədər tam əşya planlaması edilib. Tumbaların üzəri əla dekor edilib. Dekorativ divar kağızları istifadə edilib gördüyünüz kimi və yenə də rahat hərəkət etmə imkanı qalıb. Əlavə olaraq TV-nin yerləşimi burada nəzərə alınıb. Otağın ayrıcı olaraq qardirob otağı da var yenə və kifayət qədər geniş ölçülü bir qardirob otağıdır.
Və burada da qardirob otağı tam olaraq tam boy qardirob mebeli ilə əhatələnib. Əlavə olaraq yenə geniş və rahat hərəkət etmə imkanı qalır, həm də texniki otaq kimi də istifadə edə bilərsiniz buranı. Bina evlərində əsas problem saxlanış yerlərinin azlığı olur. Bu mənzildə isə 67 kvadrat ölçüsü olmasına baxmayaraq 2 ədəd qardirob otağı var və hər şey saxlanış yerlərinin çoxluğu, tam rahatlığı və istifadəyə yararlığı əlavə əşyalarınızı rahat yerləşdirməyinizi kifayət qədər rahat təmin edəcək bu mənzildə. Belə mənzili demək olar ki, tam olaraq təqdim eləməyə çalışdım sizə. Mənzilimiz Nərimanov metrosuna piyada 1-2 dəqiqəlik məsafədə Nərimanov parkının yanında yerləşir, düz saatlı binanın arxa istiqamətindədir. Yeni tikili və Nərimanovun yaxın 2-3 il ərzində ən premium layihələrindən birinə çevriləcək bir binada yerləşir. 67 kvadrat təmiz daxili sahəyə malikdir. 18 mərtəbəli yeni tikilinin 4-cü mərtəbəsində yerləşir və kifayət qədər geniş, rahat, əlada tərtib edilmiş, tam əşyalı bir mənzildir. Start olaraq təyin edilən qiymət 275.000 manatdır. Qeyd edilən qiymətdən yenə də endirim nəzərdə tutulur və sənədləşmə xərcləri də göstərilən qiymətə daxildir. Mənzil haqqında bizdən bu qədər. Qaçırmamanızı tövsiyə edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə. Hörmətlə, Rekam.